Salam əziz izləyicilər. Yağlarda olduğu kimi əyləc mayələrində də müəyyən standartlar tətbiq olunur. Məsələn, DOT 3, DOT 4, DOT 5, DOT 5.1. Əsasən günümüzdə istifadə olunan nəqliyyat vasitələrində, yəni minik avtomobillərində DOT 3 və DOT 4 çox yayılmışdır. Müasir avtomobillərdə artıq get-gedə DOT 4-ü daha çox görməyə başlayırıq. Səbəbi DOT 4-ün ABS sistemlərində, anti-sürüşmə sistemlərində daha effektiv olmasıdır. DOT 3 mayesi və DOT 4 mayesi bəs bir-birinə uyumludur mu? Hər bir avtomobilin əyləc qabının ya qapağın üstündə, ya qabın üstündə ona DOT 3, DOT 4 və yaxud da DOT 3 və ya DOT 4 istifadə etməyiniz barədə göstəriş yazılır. DOT 3 və DOT 4 uyumludur. Çünki onlar eyni tərkibli hammallardan istifadə olunaraq hazırlanır və onların arasındakı yeganə fərq onların həm quru, həm də nəm şəkildə qaynama temperaturlarının fərqli olmasıdır. Quru və nəm o deməkdir ki, yəni həm DOT 3, həm DOT 4 müəyyən bir qədər nəmi öz tərkibinə çəkib saxlaya bilər. DOT 4-də həmin qaynama temperaturları daha yüksəkdir, DOT 3-də isə daha aşağıdır. Təbii ki, yüksək olmağı bizim xeyrimizədir. Bəs bu qaynama nə olan şeydir? Təbii ki, biz nəticə etibarı ilə götürüb əyləc mayələrini pişirmirik, qazanda qaynatmırıq. Əyləc sistemlərində biz əyləcə basarkən əyləc mayesi əyləc sistemində dövr edir və dövr edərkən əyləc qəlibləri ilə əyləc barabanı, əyləc diski arasında sürtünmədən yüksək istilik meydana gəlir və bu istiliyə də həmin bu əyləc mayesi məruz qalır. Bundan da əlavə əyləc sistemində yüksək təzyiq olur. Təbii ki, bu təzyiq və istiliyin təsirində əyləc mayesinin temperaturu yüksələr və bayaq dediyimiz həmin qaynama nöqtəsinə çata bilər. Qaynama nöqtəsində nə baş verəcək bəs? Qaynama nöqtəsində isə o baş verir ki, bizim ayağımızın altında deyirləri əyləc itdi, tormuz itdi, pedal yumşaldı. Baxın, bu hallar həmin o qaynamadan da baş verə bilir. Çünki artıq həmin qaynama nöqtəsində əyləc mayesi öz xüsusiyyətlərini itirir və sıxıla bilən bir maye halına gəlir. Bu da təbii ki, bizim əyləc effektivliyimizin itməsinə gətirib çıxarda bilir. DOT 5.1 isə DOT 3 və DOT 4-dən daha yüksək qaynama nöqtələrinə və parametrlərə sahib olan, eyni zamanda xam malı fərqli olan bir maye növüdür. Onları da DOT 3 və DOT 4-ün əvəzinə işlətmək mümkündür. Bəs onları nə zaman dəyişmək lazımdır? Yağ dəyişmə zamanı Mobil Yağlama Mərkəzində digər videolarımızda görmüsünüz. Qələm vasitəsilə biz yoxlayırıq ki, əyləc mayesində suyun miqdarı nə qədərdir, yəni maye nə qədər nəmi özünə çəkib. Bu miqdar həmin o şkalalarda göstərilən müəyyən bir həddən 2%-dan, 3%-dan, 4%-dan çox olanda biz artıq müştəriyə bildiririk ki, sizin əyləc mayenizin vaxtıdır, yəni dəyişməyin vaxtıdır. Bir də əyləc mayesinin rəngi, hansı ki, videonun sonunda izləyəcəyiniz avtomobilin əyləc mayesini görəcəksiniz, qapqaraydı. Yəni o vəziyyətə çatdıqda heç suyun olub-olmamağını gözləmək lazım deyil. Bəs əyləc mayesində bu suyun yaranmağı sizə hansı mənfi təsiri göstərir ki, siz onu dəyişdirməlisiniz? Əgər əyləc mayesində su əmələ gəlirsə, yəni nəmi artıq özünə çəkibsə, həmin su əyləc mayesindəki metal səthlərdə pas yaradacağından və həmin pas da gələcəkdə ABS sisteminizdə, əyləc sisteminizdə sızmalara, təzyiq itkilərinə məruz qoyacağından və əyləc sistemin xarab edəcəyindən məsləhətdir ki, əyləc mayesində müəyyən bir periodda dəyişəsiniz. Belə keçək avtomobilin üzərində əyləc mayesini dəyişdirilməsi prosesinə və bizim YouTube-da Toyota Lexus Klub Azərbaycanın YouTube kanalı olan TLC Azərbaycan kanalını izləməyi unutmayın. Təşəkkürlər. Aşağıdakı usta supportdan köhnə mayeni buraxır. İçəridə oturan əməkdaş əyləci basır buraxır. Nəticədə köhnə maye çıxır. Baxın nə gündədir. Yəni mayenin rəngi dəyişibsə, indikatorla baxdıqda sululuq miqdarı çox görsənirsə, əyləc mayesi dəyişilməlidir. Baxın bərbat vəziyyətdə çıxır. Orada isə təzəsi dövülür. Əyləc supportlarının məməciyindən buraxılır və belə bir daba köhnə maye gələcək. Əyləci bas burax. Görürsünüz, bu gələn köhnə mayedir. Köhnə maye gəldiyi halda sinxron şəkildə yuxarıdan da yeni maye əlavə olunur ki, sistemdəki maye ümumiyyətlə təzələnsin. Yeni maye əlavə olunduqdan sonra işlər
getdikcə köhnə mayenin vəziyyəti də yaxşılaşır. Daha doğrusu yaxşılaşmır. Sistemdəki köhnə mayenin miqdarı azalır, yeni mayenin miqdarı çoxalır deyə rəngi durulur. İndi videoda daha qarandıq, düşür artıq. Amma reallıqda yeni maye daha da şəffafdır. Bu işi görəndə özünüz dükkan arxasında əyləşərək ayaq məşqi yerinə yetirmiş olarsınız. Nə tərk edir Fazil usta? Yaxşı.